Assalamu alaikum, hürmetli sabahdaşlar. Tayyibə dərs xanımıza xoş gəldinizlər. Biz bugün İrab dərsimizin 15-ci dərsini oxuyumuz. Biz ilgirik saatlik dərsimizdə 17-ci və 18-ci hədisini oxuduq. Əmdə biz bugün 19-ci və 20-ci hədisini oxuyumuz. Onda bolsa biz dərsimizin başlayılı. Bismillahirrahmanirrahim. Al-hadithu təsi aşar. 19-ci hədis. An Abdullah ibn Abbas radiyallahu anhuma qal. كنت خلف رسول الله صلى الله عليه وسلم يوما فقال يا غلام إني أعلمك كلمات احفظ الله يحفظ احفظ الله تجده تجاهك إذا سألت فاسأل الله وإذا استعنت فاستعن بالله واعلم أن الأمة لو اجتمعت على أن ينفعوك بشيء لم ينفعوك إلا بشيء قد كتب الله لك وإن اجتمعوك على أن يضروك بشيء لم يضروك إلا بشيء قد كتب الله عليك رفعت الأقلام وجفت وجفت الصحف رواه الترمذي وقال حديث حسن صحيح. Onda olsa biz hadisin tercümesini kılımız. Abdullah ibn Abbas radiyallahu anhuma din rivayet kılındı. O mundak dedi. Kuntu halfe Resulullah sallallahu aleyhi ve sellem yevmen. Bir günü Resulullah sallallahu aleyhi ve sellem'nin keyinde idim. Fekal o dedi. Ya gulam, ey gulam. Gulam 9 yaşqıca boğan kiçik ballağa işlətildiğin söz. İnni uallimuke kelimat. Mən sənə bir qanç sözləri öyrətmən. İhfazillaha yahfazuka. Allahını muhafizat qıl, Allah səni muhafizat qılıdı. Allahını muhafizat qılış qanda oldu? Allahın buyruqlarına boyunsunuş şəkillərindən yenişlən boladı. Onundan kin Allah Taala yahfazuka. Səni qada qıldı, muhafizat qılıdı. Yəni yamanlıqlardan səni saxlab qılıdı. İhfazillaha tajidhu tujahak. Allahını muhafizat qıl. Allah'ını aldığında tapsa. İzə səəltə fəsəlilləh. Əgər sorsan, Allah'tan sor. Və izə stəəntə fəstəəin billəh. Əgər yerdən tələb qılsan, Allah ölən yerdən tələb qıl. Və ələm, bilib qoy, ənəl ümmətə ləv icdəməət alə yənfəuqə bir şeyin. Əgər ümmət, bütün ümmət, cuğlasa, sana bir nəri söylen, mənfəət yetkizükə cuğlasa, ləm yənfəuqə illə bir şeyin qəd kətəb Allahu lək. Mənfəət yetkizəmədi ula sana, pəqət bir nəri söylen ki, çoxum yazdı, o nəsini Allah Ta'ala sana, deydu. Bilib qoy, ümmət, əgər sana bir nəri söylen, mənfəət, payda yetkizükə cuğlasa, pəqət Allah sana yetişikə, yazğan nəsini mənfəət yetkizəliydi, onun da sənə çoğu yetkizəməydi. Və in ictəməuka alə yadruka bi şeyin, ləm yadruka illə bi şeyin, qəd kətəb Allahu aleyk. Əgər ula cuğlasa sana ziyan yetkizükə bir nəsi bilən, ziyan yetkizəmədi sana, pəqət, Çoxum yazdı onu Allah Ta'ala sana. Yani, eğer ola sana bir nesilin ziyan yetkizişki çoğlaşkan bozu mu, pekat Allah Ta'ala sana yazgan nesini ziyan yetkizeliydi, onun da yukarısını yetkizemeydi. Rufi'atil aqlam, kalemle kütelip gitti, ve ceffeti suhub. Suhub kana kıldı, kurup gitti. Yani, levhul mehfuz, kurup gitti, varakla kurup gitti deydi. Bu hadise, Tirmizi rivayet kılgan. Hədisin məzmunu əsasən uçuq. Əmdə biz hədisin tərkib qoyduğa məzmunu kirəmiz. İrabul hədis, hədisin İrabi. İzə səəltə fəsəlilləh. İzə səəltə fəsəlilləh. Biz İzəğa cəq tərkib qoyub gətdik. Nəndə bir tərkib qoyumuz İzəğa? Adat-ı şərt, qəyri cazimə. Bu şərt vasitəsi, amma bu sukun qınmaydı. Yəni, piyali şərtini qana qınmaydı, sukun qınmaydı. İzə səəltə, səəltə, səələ fiyali madi. Sukun qəmbəbni tə pa ilə. Qəndə bəndə onda oz pəşə qulğını bu məbni pəşlik orunda dəb qarayımız. Fəsəlillə. Şunaqla səəltə piyalı şərt. Fəsəlillə çox cavabı şərt. Fə cavabı şərtə əgişib gildiğən pə şu. İsəl fiilə əmri. Bunun pa ilə təqidik ki, yüşürün damir əntə. Allah ədəgən ləbzül cələli məfqulun bih zəvəliknin alaməti aşqara deyimiz. Əndi siləki təpşuruqqa və idə stəəntə fəstəəin billə digənli bədin bu münayət asanə. Əndi biz bugün oxuyan ikinci hədis, Əl-Hədiyyətul Aşrun, 20-ci hədis. An ibn-i Məsqudun Uqbət ibn-i Amr l-Ənsari l-Bədri radiyallahu anhu qal, İbn-i Məsqud Uqbət ibn-i Amr l-Ənsari l-Bədri radiyallahu anhu din rivayət qilindi. Dedi o, dedi Resulullah sallallahu aleyhi ve selləm, İnne mimma edreken nasu min kelamin nubuvvetil ula iza lam tastahi fasna'ma şeytan. Hakikaten mimma
Min madiki min tabi'i izni bildiru da bi'edeki. Kişiler ilgirki peygamberliknin sözleri din kişiler saklıvağan bilgen nesinin katarı din dur. Kaysi idealem testahdi fesna'a meşitte. Eğer hayakımızın halığını kıl. Eğer hayakımızın halığını kıl degen bu cümle kişiler ilgirki peygamberdin kandaklıgan bilgen söz. Yani evlat mı evlat peygamberlerden bir davranışıp gelen bir söz var. O bu olsun mu şu? Şu inne mimme edreken nesu degen gep. Kişiler ilgirki peygamberlik sözleri din bilgen nesinin katarı din. İlelem testahi fesnet meşitte. İlgirki peygamberin tatıp hazır kadar evlat mı evlat kekle mırız kaldırıp bilip gelen gep. İlelem testahi fesnet meşitte. Hayakımızın halığını kıl. Demek bu adamın halığını kıgallıkı, kallısıgı ne mi kiyasi digerlik ki, kallısıgı ne mi kiyasi şunu kılgallıkı, bu adamın hayasızlıkına bir ispatı. Adam degen bir nesini oylap, bu gibi bir kanda turamdı tutmamdı o, kişiler bunu kubul kılalamdı, kılmamdı, bunu oylap yap kılış gerek. Şimdi bu hadisin biz terkip koyduğun urun, inne mimme edreken nesu min kelamin nubuvvetil ula. İnne harf tevkid, şunda o, harf muşabbiyatun bil fi'li. Mimma deki min, harfi cer bu tebaiz meniste ma isim mausul mebni şunda o şunda kula zirlik orunda çünkü min beşiğe min kirgelik için edrake fi'li madi zirge mebni en nasu fa'il peşkin alameti aşkare min harfi cer kalam mecrur zirkin alameti aşkare şunda kula kalam mudaf en nubuve mudafun iley zirkin alameti aşkare. Aşkare. Şimdi bir adık ki, mimme edreken nasu digen haber mukaddem. İnininki. İninin ise haber mukaddem. İnniğa ne mi kitetti? İsim kitetti, haber kitetti şunda o. Bir adık ki, mimme edreken nasu digen inininki ilgirkegen haberi. Ennubuve mudafun ileyi. Zırhlıkın alameti aşkare. El ule nubuvvetinin ise süpte. İnne mimme edreken nes min kelamin nubuvvetil ule. Hem de bunun ismisi kayısı inininki. İnininki ismisi. İzâ lem testahî fesne amâşi ite edigemişu. Bir bütün cümle ininin ismi oldu. İsmisi oldu. Hem de silahge meşgul olsun için tühendeki mezmun verildi. İzâ lem testahî fesne amâşi ite. Onda olsa arkadaşlar. Bugünkü dersimiz müşahede ahirlaştı. Kilerki saatlik dersimizde görüşeyle. Esselamu aleyküm. اطلب العلم أخي فهو درب به نور به ترقى به تحيا عالما حرا فخور اطلب العلم